Bordaq işi ilə məşğul olanlar istəyir bordaq quzu olsun, istəyirsə bordaq dana olsun. Biz burada quzulardan bəhs eləyəcəyik. Tək arpa ilə bəslədikdə hansı problemlər olur, bunların izahını verəcəm sizə və bizim planla gedənlər %95% qaranti ilə heyvanların çəkisi sürətlə artır. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Tək arpada çəki artımı az baş verir, tez-tez yemə düşür və vaxtınız çox gedir və elə vaxt olur ki, quzularınız 4 aya kimi bəslənir, bordaqda olur və çəki, qabırğa dolumu olmur. Bunu necə həllini eləyirik? Müasir yemlənmə periodu ilə. Müasir yemlənmədə nə üstünlüklərimiz var? Çəki artımı yüksək olur, yemə düşmə olmur, 2 aya bordaqda nəticəniz olur və az maliyyətlə siz nəticə götürmüş olursunuz. Bizim videomuz var. Cəmi cümlədən 30 manat pul xərcləməklə 2 aya siz bordağınızı tam-tamına çatdıra bilirsiniz. Kim bu proqramla işləmək istəyirsə 058 91 35 35 nömrəsi ilə əlaqə saxlaya bilər. İzlədiyiniz üçün təşəkkürlər.